Dünya bazarlarında Azerlite markalı Azərbaycan nefti bahalaşıb. APA Economics xəbər verir ki, Azərbaycan neftinin bir bareli üzrə qiyməti ötən günlə müqayisədə 2,59 ABŞ doları və ya 3,14% artaraq 85,5 ABŞ doları təşkil edib. ICE London qitələr arası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin iyul müqaviləsinin dəyəri 0,26% artaraq bir barelə görə 84,44 ABŞ doları olub. New York'un NYMEX əmtə birjasında bu ilin iyununda ixrac etməklə VTI markalı neftin bir barelinin qiyməti isə 0,39% artaraq bir barelə görə 78,79 ABŞ doları təşkil edib.